Siz xəbərlərə 100% təbii doğma çay Azər çayının baş sponsorluğu ilə baxırsınız. Hər birinizi salamlayıram, xoş gördük dəyərli izləyicilər. Nikol Paşinyanın hakimiyyətə gətirilməsi baxımından sui-qəssi, xarici qüvvələri faktorunu bir kənara qoyaraq Paşinyanın fəciəsinin əsas səbəbinin nə olduğunu anlamağa çalışaq. Bəziləri düşünəcək ki, hətta ali təhsil də ala bilməyən təsadüfi bir adam küçədə sərsəm işlərlə məşğul olub, ritorik bacarığı ilə uğur qazanıb, kiçik də olsa dövlət başçısı olub. Belə düşünənləri məyus eləməliyik. Əslində bu bəlkə də hələ dərk edəmədiyi böyük bir şəxsi faciədir. Bu vaxt tələb eləyir. Raparak nəşri yazır ki, kimisə gözdən salmaq istəyəndə onun paltarında olmayan vəzifəyə təyin eləyin. Paşinyan məsələsində də belə olub. Mürəccəb insanlar qərar qəbil eləyənlərə çevrilmədikcə təhlükəli deyillər. Mürəccəb Hitler nəinki 10 milyonlarla insanı öldürdü, hətta Avropanı vəzi-serini 10 illiklər boyu iqtisadi və sosial tənəzzülə sürüyüldü. 1990-cı illərdə nazir vəzifəsinə əvvəllər kostyum və qalstuk taxmayan şəxs təyin olunurdu. Televiziyada verilişində bu adam sıxılır, üzü tərliyir, qalstukunu və kostyumunun yaxasını tez-tez düzəldirdi. Çünki o paltar onun değildi. Hərəkətləri günahsız hərəkətləri idi. Belə ki, səhv eləmək ehtimalı az idi. 1990-cı illərdə Ermənistan milli ləyaqətini qismən bərpa etmiş erməni xalqının bir hissəsinin dövləti idi və Qalib müha찍ə olunmurdu. Ermənistan Respublikasının islənən yüksək rütbəli nümayəndəsi xarici səfərləri zamanı böyük hörmətlə qarşılanırdı. Sizdə yüksək qürur hissi var idi. Ölkənizin prezidentini dünyanın güdretli dövlətlərinin rəhbərləri ləyaqətlə qarşılayırdı. Bir vaxtlar elə bilərdiniz ki, ciddi və güclü dövlətin vətəndaşısınız. İndi Paşinyanın kostyumu yox. Onun inamsızlığı özünün təmkinli hərəkətlərinə, çiyinlərinin əyilməsinə, əyilmiş bədəninə xəyanət eləyir. Elə bir çox diqqət çəkməmək üçün yox olmaq istəyir, deyəsən. Amma artıq gecdir. O inqilabla gəldi, heç kim bunu inkar edə bilməz. Mədəni və inkişaf səviyyəsinə uyğun gəlməyən, ətraf mühitinin onun üçün qeyri-adi və məhdudlaşdırıcı olduğu yerə baş çəkən insan mütləq diqqətdən kənarda qalmayan hərəkətlər eləyəcək. Qalistik şorba boşqabında, çəngəl yerdə vəsər görünəcək. Paşinyanın təmkinlili nazirin təmkinindən onunla fərqlənir ki, o özünü təsdiq və özünə inam naminə sağda solda hər şeyi məhv eləyib. Məlum şeylərlə yanaşı şəxsiyyətlər arası münasibətlərin çiralanmasına, cəmiyyətin deqradasiyasına tövə verdi. Milləti yapışdıran hər şey demək olar ki, aradan qaldırdı. Paşiniyanın təmkinliyi Nazirin təmkinindən onunla fərqlənir ki, o özünü təsdiq və özünə inam naminə sağda solda hər şeyi məhf eliyib. Məlum şeylərlə yanaşı, şəxsiyyətlər arası münasibətlərin körlənməsinə, cəmiyyətin deqradasiyasına töhfə verdi. Milləti yapışdıran hər şey demək olar ki, aradan qaldırdı. Onun şəxsi faciəsi milli faciəyə çevrildi. Bağmayaraq ki, o da bunun fərqində değildi. O şəxsi faciəsini anlayanda postundan gedəcək. Bunun qarşısına heç bir xəyali və ya riyal qüvvələ bilməyəcək. Ümumiyyətlə onun şəxsi faciəsi ondan ibarətdir ki, o 2018-ci ildə Erməni dövlətçiliyini möhkəmləndirmək üçün böyük fürsətlərlə qarşılaşdığını dərk edəmamışdı. Hətta bəzi qüvvələr onun aşkarına töhfə versələr də, onun üçün əmr edilmiş yol xəritəsindən yayına bilərdi. Otale'nin birebir hürsət tapdığından əmin değildi, baxmayaraq ki, bir vaxtlar onun parçalandığı və ikinci yarısının xilaskar kimi çıxış elədiyi hiss olunurdu. Bu insanın şəxsi fəciəti ilə istifa verdikdən sonra ömrünün qalan hissəsini necə yaşayacağını təsəvvür eləmək çətindir, xüsusən də xalqının başına hansı fəciətləri gətirdiyini anlayanda gəlib çatmaq. Hörmətli izləyicilər, Ermənlərin xiddəyi ilə yapışıb boğmağın bir yolu var mühüm açıqlamadır. Qarabağ klanının üzvü, separatçıların rəhbəri Araykarutunyanın Azərbaycanı hədəf alan çıxışları son günlər ölkə gündəmini zəbt edən mövzulardan biridir. Belə ki, bölücü liderin sözlərinə görə Azərbaycanın Qarabağ məsələsində hesablaşmalı olduğu tərəf Ermənistanı yox, artsaqdı. Bəzi ekspertlər hesab eliyir ki, Arayki cilovlamağın vaxtı çatıb və bunun üçün də ən ideal yol Laçın dəhlizinin bağlanmasıdır rezim bağlanması, hətta belə bölgəyə giriş-çıxışın Azərbaycanın nəzarətinə keçməsi bölgədə balaca anklav kimi qalan separatçıların nəfəsini xirtdəkdən gəcsəcək. Onu da qeyd eləyim ki, prezident İlham Əliyevin NATO-nun baş şatibi Jens Stoltenberg ilə olan görüşündə də Laçın koridoru ilə bağlı bir sıra açıqlamalar verilmişdi. Bu ehtimal mümkündürmü? Azərbaycan Laçın dəhlizini həqiqətən bağlaya bilərmi? Dərizin bağlanması fonunda Arayıq və onun həmkarını ələ keçirmək nə dərəcədə mümkündür? Mövzunu şərh edən yəni politoloq Nadir Şəfiyev deyir ki, "Hazırda Laçın dəhlizinin bağlanması real görünmür. Mən inanmıram ki, Azərbaycan bu dəqiqə Laçın dəhlizini bağlaya bilsin. Hazırda hüquqi cəhətdən Laçın dəhlizi və Qarabağın dağlıq hissəsi Azərbaycanın ərazisi olsa belə, Azərbaycan Respublikasının prezidenti 5 illik müddətinə sənədə imza atıb" Həmin oraşlaşməyə əsasən 5 il müddətinə Rusiya sülhməramları Dağlıq Qarabağın tam azad edilməmiş hissəsində məskunlaşır. Eyni zamanda Laçın koridoruna da nəzarət eləyir. Yəni 5 il ərzində hüquqi cəhətdən onların orada qalmağı sənəddə qeyd olunub. Mənim elə gəlir ki, biz indi koridor məsələsini qaldırsaq, bu artıq Azərbaycan və Rusiya arasında mövcud qarşıdurma yarada bilər. Buna görə də ermənilər orada at oynadırlar. Çünki bilirlər ki, hazırda bölgədə Putinə qarşı çıxış eləmək istər siyasi, istərsə də hərbi cəhətdən düzgün olmaz. Ona görə də hazırda Laçın dəhlizini bağlamaq nəinki Azərbaycanın sərəfindəmir, mən düşünürəm ki, bu mümkün də deyil. Biz bir razlaşmaya imza atmışıq və onu da pozmayacağıq. Qaldıpaşın yanından Arutyunyanın qarşı durmasına biz dəfələrlə bəyan etmişik ki, Aray Qarutyunyan separatçıların lideri olaraq cinayət törətmiş şəxsdir. Ona görə də Azərbaycanda ona qarşı cinayət şaçılıb. Bu baxımdan imkan olsaydı o çoxdan tutulardı. Eyni zamanda da vəziyyətin bu cür gərginləşdirilməsi artıq Azərbaycanın xeyrinə deyil. Çünki 10 noyabr sənədində Azərbaycan öhdəlik götürüb. İndi sıra Ermənistan və Rusiyadadır. Məsələn, Fransanın prezidentliyinə namizəd olan qadın Gəlmishtaxı Qarabağ'a. Orada qondarma rejiminin əski parçası, Fransa və Rusiya bayraqları dalğalanırdı. Bu qədər şeylərdən sonra hesab eləyirəm ki, Xankənddə Azərbaycan bayrağının dalğalanmasının vaxtı çatıb. Bu qədər problemin içindən mənə elə gəlir ki, Arayikin məsələsini qaldırıb buna nail ola bilmək çox çətin məsələdir. Amma bu məsələni qaldırıb istədiyimizə nail ola bilsəydik, bu Azərbaycan rəhbərliyinin bütövlükdəsə Azərbaycanın çox böyük nailiyyəti olardı. Bu həm ideoloji, həm də mənəvi cəhətdən onları sındırırdı. Videonu sona qədər izlədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Bu cür videoların davamı üçün zə kanalımıza abunə olun və videonu maksimum şəkildə bəyənin. Növbəti videomuzda görüşənədək. Xəbərləri 100% təbii doğma çay, Azər çay təqdim etdi.